Salam, hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli çiyələkli piroq hazırlayacağım. Əvvəl piroqun üzəri üçün umac hazırlayaq. Qaba bir stəkan un, 70 qram yumuşak kərə yağı əlavə edib umac edirik. Sonra üzərinə 2 xörək qaşığı şəkər tozu əlavə edib qarışdırırıq. Umac hazırdır. Qaba 3 ədəd yumurta, 1 stəkan şəkər tozu, 1 paket vanilya əlavə edib rəngi yağarıb qatılaşanda qarışdırırıq. Qeyd edim ki, ərzaqlar otaq temperaturunda olmalıdır. Daha sonra üzərinə yarım stəkan bitki yağı, yarım stəkan ilaq südü əlavə edib qarışdırırıq. Üzərinə bir paket qabartma tozu, bir stəkan yarım un ərəyirik. Xəmir hazırdır. 300 qram çəyləyi doğrayırıq. Çəyləklərin xəmirə su salmaması üçün üzərinə bir çay qaşığı nişasta əlavə edirik. Hazır olan xəmiri formaya əlavə edib üzərinə çəyləkləri düzürük. Sonda üzərinə umacı əlavə edib 160 dərəcə qızdırılmış sobada bişiririk. Piroq hazırdır. Soyduqdan sonra üzərinə şəkər pudrası əlavə edirik. Çox dadlı, yup-yumuşaq, ətirli piroq reseptidir. Hazırlayacaq olan hər kəsə nuş olsun. Videonu bəyəndinizsə bəyənməyi, yeni videolardan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Sizlədiyiniz üçün təşəkkür edirəm.